Sinoptiklərin proqnozlarına görə səhətdən ölkə ərazisində hava şəraiti kəskin dəyişəcək, temperatur aşağı düşəcək, intensiv yağış yağacaq. Bakıda və Abşeron yarımadasında səhətdən şimal küləyinin ara bir güclənəcəyi, fasilələrlə yağış yağacağı gözlənilir. Noyabrın 29-dən dekabrın 2-ndəkisə hava şəraitinin daha da pisləşəcəyi, bu müddət ərzində yağıntıların intensivləşəcəyi ehtimalı var. Havanın temperaturu 7-9 dərəcə isti olacaq. Bölgələrə gəlincə səhətdən Şimal və Qərq rayonlarında hava şəraitinin qeyri Sabit keçəcəyə ara bir yağış yağacağı göstərilir. Ayıra-ayırlı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Noyabrın 28-dən yağıntıların intensivliyinin artacağı proqnozlaşdırılır. Havanın temperaturunun aran rayonlarında 6-11 dərəcə isti, dağlıq rayonlarda isə 0-5 dərəcə şaxta olacağı göstərilir. Çaylarda sulluğun artacağı ehtimal olunur.